bugün biz portal.edu.az saytından və edtrade.tkf.edu.az elektron sistemindən qeydiyyatdan keçməyin yollarını öyrənəcəyik. İlk öncə portal.edu.az-a daxil oluruq və mail adresimizi və şifrəmizi daxil edirik, keçid edirik növbəti səhifəyə. Burada bir pəncərə açılacaq, şəxsi kabinet. Bu kabinetdə ali və orta ixtisas təhsili müəssisələrinə təhsil alan qeydiyyatı bölümünə klikləyirik. Daha sonra müraciət et düyməsini sıxırıq növbəti səhifədə. Yenidən müraciət et düyməsini sıxırıq. Açılan səhifədə qəbul xətti bölümündə dil vasitəsi ilə seçirik və növbəti düyməsini sıxaraq növbəti mərhələyə keçirik. Bu səhifədə isə ikinci şəxsi məlumatlar gəlir. Burada da sizin şəxsi məlumatlarınızdır, burada da növbəti mərhələyə keçirsiniz. Üçüncü mərhələ artıq təhsil məlumatlarıdır. Buradan siz universiteti, ixtisası, tədris ilini, bütün məlumatları yoxlaya bilərsiniz. Ali təhsil haqqında sənəd və onun əlavəsini yükləyirsiniz. Bütün tələb olunan sənədləri yüklədikdən sonra növbəti mərhələyə keçid edəsiniz. Ən çox tələbələri çalışdıran bölümə burada güzəşli qəbuldur. Güzəşli qəbulu mərhələsinə keçdikdə burada sizə suallar verilir. Təhsil tələbə krediti almaq üçün müraciət etmək istəyirsiniz. Burada bəli seçirsiniz. Və təbii ki, burada sosial və ya standart növ təhsil kreditinə müraciət edəcəyinizi bildirirsiniz. Daha sonra aşağıdakı bölümdə mən təhsil haqqından güzəşt istəyirəm, sosial baxımdan həssas əhali qrupuna aid olduğum üçün. Burada xeyr seçirsiniz, əgər bəli seçsəniz, bu zaman sosial həssas ailə qrupunun konkret dairəsi var. Burada onları görə bilərsiniz. Bunlardan hər hansı birinə aid deyilsinizsə, bu zaman xeyri seçirsiniz və daha sonra müraciət et düyməsini sıxırıq. Daha sonra sizin məlumatlarınız gəlir qarşınıza, məlumatlarınızla baxırsınız, bir daha tanış olursunuz və bundan sonra müraciətinizi göndərirsiniz. Bundan sonra artıq müraciətiniz göndərilir. Müraciət göndərildikdə baxış mərhələsinə keçir. Baxış mərhələsində olduqda bu deməkdir ki, artıq siz təhsil tələbə krediti almaq üçün müraciət edə bilərsiniz. Ərizə nömrəsi ilə bölümünü seçirik. Ərizəni hər hansısa asan xidmət mərkəzlərindən və yaxud da notarial ofislərdən ala bilərsiniz. İlkin olaraq qeydiyyatdan keçirsinizsə, sizin qeyd etdiyiniz mobil nömrəyə kod gedir və o kodu daha sonra həmin bölümə yazırsınız və şəxsi kabinetiniz yaradılır. Şəxsi kabinetdə birinci mərhələ sizin ərizə məlumatlarınızdır. Burada heç bir əməliyyat aparmırsınız, növbəti mərhələyə keçirsiniz. Burada da hər hansısa bir əməliyyat etmirsiniz və irəli düyməsini sıxaraq üçüncü mərhələyə keçirsiniz. Təhsil məlumatlarıdır üçüncü mərhələ. Ən çox tələbələr bu bölümdə problem yaşayır. Təhsil məlumatlarında sizin məlumatlarınız gəlmiş olacaq. Əgər məlumatlarınız gəlməzsə, təhsil məlumatları sözünün qarşısında yenilənmə işarəsi var. Onu sıxaraq məlumatları yeniləyə bilərsiniz. Və üçüncü mərhələdə hər hansısa bir düzəliş etmirsiniz, verilən məlumatlara razı olursunuz, sosial və yaxud da ki, standart TTK olduğunu seçirsiniz və irəli düyməsini sıxaraq dördüncü mərhələyə keçirsiniz. Dördüncü mərhələyə çatdıqda isə dördüncü mərhələdə valideyn haqqında məlumatlardır. Burada ana və ata məlumatlarınız var, məlumatlara baxırsınız, məlumatlar doğrudursa, məlumatlarla razısınız sualına bəllini seçirsiniz. Və 5-ci mərhələ, sonuncu mərhələdir. Burada doğum haqqında şəhadətnamənin şəklini yükləyirsiniz. Daha sonra 2 valideynin nömrəsini qeyd edirsiniz. Bu valideyn ola bilər və yaxud da ki, qardaş, bacı, ailə üzvlərinizdən olmalıdır və nömrələr fərqli nömrələr olmalıdır. Nömrələri də yüklədikdən sonra sistemə yadda saxlanı sıxırsınız və daha sonra müraciəti göndərir seçərək müraciətinizi göndərmiş olursunuz. Daha sonra sol tərəfdə 3 xətti seçərək siz müraciətin izlənməsi bölümünə daxil ola bilərsiniz və burada müraciətinizi izləyə bilərsiniz. Birinci mərhələ müraciətinizin təhsil müəssisəsi tərəfindən yoxlanılması statusudur. Hər kəsə uğurlar diləyirik. Qeydiyyatla bağlı hər hansısa bir çətinliyiniz olarsa, təhsil tələbə krediti fondu ilə əlaqə saxlaya bilərsiniz.